Ha, gəldi ikinci suala, ikinci situasiyaya. Deyir, avtomobil yanacaq çəninin tutumu 60 litr, elektromobilin akkumulyator tutumu isə 90 vurulsun, amper vur saat. 90 amper vur saat. Avtomobil tam dolu çəni yanacaq sərf edib 750 km gedir. Deməli, baxın, ay gözəl insanlar, qeyd eləyin də bunu, imtahanda da qeyd eləyin. 60 km, yəni 60 litrə 750 km gedir. Bunu qeyd eləmək lazımdır. Görək nə deyir. Elektromobil isə tam dolu akkumulyatora 300 km yol gedir. Deməli bu 90 amper vur saatda nə qədər gedir? 300 km gedir. Bunu da qeyd eləmək lazımdır. Sonra deyir, baxın diqqətlə oxuyaq. Yanacağın 1 litrinin qiyməti 1,5. Akkumulyatorun 1 amper vur saat doldurmaq üçün sərf olunan elektrik enerjisinin qiyməti 0,1, yəni 10 qəpikdir. Yəni bunları qrafda saxlayaq. Bunlar bizə yəqin hansısa lazım olacaq. Yəni bax burada bir dairə eləyirəm ki, biləsiniz ki, bu bizə lazım olacaq. Sonra artıq mənim situasiyonum üçün bitdi. Gedək indi oxuyaq sualları. Deyir, A və B şəhərindəki məsafəyə avtomobil 28,8 azeyn değerində benzin sərf edir. Eyni məsafəni getmək üçün elektromobilin elektrik enerjisini sərf etdiyi xərc avtomobilin yanında sərf etdiyi xərcdən neçə faiz azdır. Deməli, gəlin baxaq. Deyir, avtomobil AB şəhərindəki məsafəyə 60 avtomobil 28,8 dəyərində benzin sərf edir. Gəlin görək ümumiyyətlə bu 28,8 AZ-nin benzini neçə kilometrə sərf edir. Mən bu tapmaq üçün nə edirəm? Baxın burada 60 litr var ha. Mən 60-ı vuraram 1,5-ə. Görək bu ümumiyyətlə 60 litr benzin nə qədər pul verir? 60 ilə bir vurursunuz, 2-də 3, o da eləyir 90 manat. Deməli bunun 60 litrlik benzinə verdiyi pul 90 manatdır. Yəni bu 90 manat verib doldursa, bunun gedəcəyi məsafə 750 km olacaq. Yazıram. 90'a 750'dir isə mənə lazımdır. Yani 90 manatı 750 isə mənə lazımdır. 28,8 km nə qədər? 28,8 manata nə qədər yandırar? Nə qədər yol gedər daha doğrusu? Gəlin baxaq. Deməli 28,8-i vururuq 750'ye bölürük 90'a. O da eləyəcək. Deməli x bərabərdir 240 kilometr. Deməli bu artıq 240 kilometr gedir. Deməli bu avtomobil nə qədər gedib? 240 kilometr. Aha, deyir eyni məsafəni getmək üçün elektromobilin elektrik enerjisi sərf etdiyi xərc avtomobilin yanacağa sərf etdiyi xərci neçə faiz azdır? Gəl görək bu nə qədər xərci sərf edir. Burada bilirik ki, baxın, tam dolu nə qədərdir? 1 amper vur saat. Yox, tam dolu deməli 90 amper vur saatdır. Yəni bu artıq 90'a 90 amper vur saatda. Yəni 90 vur amper saatı biz belə deyim də çevirsək görək bu neçə manatdır? Yəni doldurmaq üçün, tam doldurmaq üçün neçə manatdır? 0,1 amper deyir 9 manat. 9 manat deməli bu doldurub gedə bilər. Nə qədər gedə bilər? 9 manata 300 km gedə bilər. Qeyd edirəm. 9 manata 300 km gedə bilər. Mənə lazımdır. 240 getmək lazımdır. 240'a da x qoyuram. Yəni bir sözlə 240'ı vururam. 9'a bölürəm 3'ə. Burada elə ixtisarlarımızı aparsaq 0'lar gedir. 24 ilə 30 gedir. Burada qalır 10. Burada nə qalırlar? 8. 8 dəfə 9. 72. 72 nə ola bilər? 9x bərabər 7,2. Deməli bu da 7,2 manat sərf eləyir. Amma bizə nə qədər sərf eləyib? 28,8 manat. Yəni az eyni. Deyir, nə qədər azdır? Neyini yerəm? Bunu satmaq üçün artıq uşaqlar 7,2-ni bölürəm 28,8-ə. Vururam 100%-ə. Görək nə qədər burada neçə faizini təşkil eləyir? Deməli 7,2-ni bölsək, daha doğrusu 7,2-ni vursaq 100-ə, bölsə 28,8-ə eləyəcək 25%. Yəni bu artıq burada bunlar 4'te 1 qalır da burada. O da edəcək 25 faiz. Deməli uşaqlar 75 faiz azdır. Çünki 100'den de neçə faiz azdır. 100'den de çıxıram. 25 edəcək 75 faiz. Gəldi artıq 5. suala. Eğer avtomobilin sürəti elektromobilin sürətindən 20 km bölü saat çoxdur. Deməli avtomobil götürsək biz x plus 20 elektromobil olur x. Bunu qeyd elədik. Deyir A və B şəhər arasındakı məsafəni avtomobil elektromobildən 1 saat tez qət edir.
Uşaqlar, biz bayaqları aynen bir arasaçı məsafə görürsünüz. Mən bayaqları dedim sizə. Burada bəzi sualları var ki, bizə kömək olur. Yəni, birinci sualda artıq aynen bir arasaçı məsafəni bizə tapmışdıq. 240 kilometr. Deyir ki, A və B arasaçı məsafəni avtomobil elektromobildən 1 saat tez qət edir. Deməli, avtomobil, biz bilirik düstur nədir? S bərabər VT. Eyni kilometrdir. Yəni, biz eyni şey, düsturu həm elektromobil üçün, həm avtomobil üçün yazacağıq. Deməli x plus 20 saatda nə gedir? Avtomobil neçə 1 saat tez gedir də. Mən artıq qəbul eləməliyəm burada B deyim də sizə 1 saat tez gedirsə mən artıq bunu qəbul eləməliyəm. B deyim də sizə uşaqlar. T plus 1 yazıram bura. Bərabər eləyirəm digərinə. Və ya da buna deyirəm 240. Ya da gəlin belə bir şey də eləyə bilərik. Məsəl üçün tutaq belə bir şey yazıram. Tutaq ki, bunlar arasındakı zaman fərqi nədir? 1 saat. T2-dən T1 çıxanda nə alınmalıdır? 1 alınmalıdır. Düzdür? Yəni, ikinci ilə birincinin arasındakı fərq 1 olmalıdır. Mən də neyini yarım? Eyni yol getmirlər, 240 km. 240 km təbii ki, bunun sürətinə bölsəm, yəni, məsələn, deyək ki, bölürəm elektromobilin sürətinə, yəni X-a. Və bu olacaq elektromobilin getdiyi zaman. Çıxılsın, 240-ı bölürəm ki, olar nəyə? X plus 20-yə. Bu da olacaq avtomobilin getdiyi zaman. Elektromobilin getdiyi zamandan, avtomobilin getdiyi zamanı çıxıb bərabər eləyir 1-ə. Niyə 1-ə bərabər eləyir? Çünki 1 saat tez qət eləyir. Artıq ortaq mühəndisi gətiririk. X vurulsun X plus 20. Yuxarıda olacaq 240 vurulsun X plus 20. Çıxılsın 240 X. 240x-də gedəcək. Burada 240-ı da 20-yə vuran deyəcək 400, 4800. 4800 bərabərdir x vurulsun x plus 20-yə. Deməli x burada nəyə bərabər olacaq? Şeyini həll eləsək. Deməli artıq biz burada götürsək x, x artıq burada olur 60 km. 60 olur. Siz hardan bildik? 60 üstünə 20 gəlirəm 80, 80-i də 60-a vuranda 4800 alınır. Deməli artıq birinin sürəti 60 km böl saatdırsa, artıq o birinin sürəti yəni buradan göründə ya da VE terminə həll eləmək olar. Və digər nədir uşaqlar? Artıq o bayaqlar yazdığım x plus 20. Yəni 80 km böl saatdə biridir. Təbii ki də 80 km böl saat olacaq avtomobilin, 60 km böl saat olacaq elektromobilin. Gəldik artıq 6-cı suala. Deyir, Milli Parkda gölün ətrafında radiusu 3 böl pi kilometr uzunluğu olan çevrə salınmış yola. 15 nəfər üçün nəzərdə tutulmuş elektromobil turistlər üçün gəzinti təşkil olunub. Tam dolu akümmetri tam sərf etməklə ən çox neçə turist elektromobillər göl ətrafında fırlana bilər? Gəlin baxaq. Baxın, gəlin bir dənə göl çəkək. Və deyək, bunun radiusu 3 böl pi-dir. 3 böl pi. Əgər bu göl ətrafında fırlanırsa, özü ən çox deyir, yəni tam olaraq bu burada fırlanmalı, gölün ətrafında fırlanmalıdır. Demək onu biz bu gölün nəyi bilmək, uzunluğunu bilmək də, yəni nə qədər olduğunu. O da düstur nə idi? 2 pi r, çevrənin uzunluğu. O deyəcək 2 pi vurulsun 3 r, yəni 3 böl pi, o deyəcək 6 kilometr. Deməli mən tapdım ki, artıq bunun uzunluğu nə qədərdir? 6 kilometr. Şöyle, tam dolu akkumulyator da bayaqları bildiyimiz kimi 300 kilometr apara bilir da. Baxın 300 kilometr, 300 kilometr demişdi bizə. Düzdür? Deməli, bu 6 kilometrdən hesablayanda 300-ü bölərəm 6-ya. Neçə dənə kuruq eləyər? 50 kuruq eləyər. Deməli bu 50 kuruq gedə bilər. Düzdür? 50 kuruq nəyə gedəcək? Və hər kuruqda da 15 dənə turist aparsa, belə yerəm də 50-ni vuraram 15-ə nə eləyəcək? 750 turist. Deməli bizim canımız uzaq 750 dənə turist. Bu qədər sadə.